285 də deyil, 290 da deyil. 200 Göstərim. Göstər. 300. 300 yığmışsın. Gözəm qucaqlayım. Təbrik edirəm. İnşallah o birisində 400 yıl aslan olacaq 700. Gəl. Şəhanə Abbasova bu yaxınlarda keçirilən buraxılış imtahanından maksimum bal yığan 23 abituriyentdən biridir. Bu həqiqətən də neçə müddətdir çəkdiyim əziyyətin nəticəsi idi. Tam olaraq 300 bal gözləməsəm də, həqiqətən də bu mənim üçün də biraz möcüzə oldu. Əslində 9-cu sinifə qədər, 10-cu sinifə qədər bunu hiss eləməmişdim. 11-də də artıq imtahana yaxınlaşan müddətlərdə yüksək bal yığa biləcəyimi düşünürdüm. Və imtahandan sonra da artıq 290-dan yuxarı bir bal gözləyirdim özümdən. Bu, Şəhanənin uğurlu həyatının hələ başlanğıcıdır. Arzuları, hədəfləri isə çoxdur. Hal-hazırdakı arzum hələ ki Bakı Əlifba məktəbinə qəbul olmaq, ixtisasımı seçmişəm. Ora qəbul olandan sonra daha gələcəyi düşünəcəm. Gülay Mürvətova da bu il buraxılış imtahanından maksimum bal yığanlar sırasındadır. Üçüncü qrup üzrə hazırlaşan Gülay deyir ki, yüksək bal yığmağı qarşısına məqsəd qoyubmuş. Ən böyük qorxularımdan biri oldu ki, sualların şərtini səhv oxuyaram və kodlaşmada səhvlər eləyirəm. Amma şükür ki, belə şeylər olmadı. Cavablar çıxmazdan əvvəl mən tarix oxuyurdum açıqcası. Yəni gözləmirdim ki, cavablar çıxsın. Yanımda ailəm var idi, evdəydim. Həqiqətən hamısı çox xoşbəxt olmuşdu. Yəni mənim sevincim onların sevinci olmuşdu. Sevincimizi bölüşdük bir yerdə. Və ikinci sinif yoldaşlarıma xəbər verdim bu barədə. Həqiqətən də hamısı da yüksək nəticə göstərən şagirdlərdir. Onlar da mənim sevincimlə şərik olmuşdular. Gülayın sinif yoldaşları arasında 280-290 bal yığanlar da var. Deyir ki, hamımız əzm və məqsədlə imtahana hazırlaşmışıq. 300 bal yığmamda ən böyük köməkçilərdən biri də müəllimlərimin verdiyi tapşırıqları sərbəst şəkildə icra eləməyim olmuşdu. Düzdür, proqram üzrə işləmirdim. Bir çox uşaqlar proqram üzərində işləyə bilir. Amma mənim dərs oxuma müddətim dəyişirdi. Ən az 2 saat, ən çox da 10 saat arası dəyişirdi. Yəni imtahana az qaldığım müddətdə də dərs oxuma saatlarımın sayını, müddətini artırmışdım. Amma son 1-2 gün qala isə sırf testlər üzərindən gedirdim. Gülayın arzusu Dövlət İdarəçiliyi Akademiyasında hüquqşünaslıq ixtisasında təhsil almaqdır. Biz də bu yolda Gülaya və bütün abituriyentlərə uğurlar arzu edirik. Ləman Abbaslı, Ramil Əzizov, İTV Xəbər.